Salam dostlar, bu dərsimizdə biz coinlərdən danışacağıq. Coinlər deyəndə nə nəzərdə tuturuq, yəni nədir bu coinlər? Gəlin bir onlardan bəhs edək. İlk öncə xatırlatmaq istərdim ki, bizim yaratdığımız cədvəllərimizdə Əmlak Pro deyə bir bazamız var idi və onun içində çoxlu, yəni bizim yaratdığımız, bizim yazdığımız proqrama xidmət edən bir baza var idi. Yəni biz bazaları proqramlar üçün yaradırıq. Və bu bazalarda və həmin bu bazada olan cədvəllərə diqqət yetirsək, biz bu cədvəlləri gördüyümüz kimi genişləndirmişik. Yəni parçalayıb kiçik-kiçik cədvəllər şəklində saxlamışıq. Məqsədimiz nə idi? Bir ona qayıtsaq, biz deyirdik ki, database-də verilənlər bazasında normalizasiyaya riayət olunmalıdır. Yəni database-imiz normal şəkildə qurulmalıdır ki, bazalarda məlumatlarımızı əskiksiz daha real vəziyyətdə saxlaya bilək. Yəni həqiqətə uyğun olaraq tam olaraq bu məlumatları yığaq. Və diqqət yetirsək, biz gəlib anonslar cədvəlimizdə artıq işi bir yerə gətirmişdik ki, burada sadəcə ID-lər saxlanılırdı. Yəni düzdür, name saxlanılırdı. Amma digərlərinə baxsaz, type ID, object ID, document type ID, elevator başa düşdük hə bu özü hə yox deməkdir. Amma buna baxmayaraq burada 3 dənə sütun var idi ki, bizdə bu sütunları biz rəqəm olaraq saxlamışdıq. Yəni biz bu sütunları rəqəm olaraq saxlayanda o deməkdir ki, sabah bu məlumatı mən istifadəçiyə göstərəndə İstifadəçi məndən soruşacaq. Type ID 1 deyəndə neyi nəzərdə tutmusan? Object type ID 1 deyəndə neyi nəzərdə tutmusan? Və yaxud document type ID 1 deyəndə neyi nəzərdə tutmusan? Və yaxud tərsinə 6 deyəndə neyi nəzərdə tutmusan? 3 deyəndə neyi nəzərdə tutmusan? Tamam mı? Yəni bunlar önəmlidir. Bəli, bizim qaydalarımız var. Qaydalara görə qurmalıyıq bazamızı ki, normalizasiyamız uyğun olsun. Amma istifadəçinin üçün bu çox da önəmli deyil. Yəni işin bu hissəsi IT cəmiyyəti üçün, IT cəmiyyəti üçün önəmlidir. Yəni bütün database developerlər, bütün proqramçılar bunu əsas götürür ki, məlumatı tam olaraq saxlamalıyıq, məlumatı təhlükəsiz saxlamalıyıq, məlumatın təkliyinə, unikallığına cavabdeh olmalıyıq. Yəni mən bilməliyəm ki, type-lar deyəndə misal üçün, type həyət evi deyirəmsə, bu həyət evi təkrar yazılmamalıdır. Bir dəfə yazılmalıdır. Həmin həyət evi burada qeyd olunmalıdır. Tamam mı? Nə bilim, burada qeyd olunmalı. Əslində anons type-lardan gedir burada söhbət. Biz bunu qarışdırmayaq. Və yaxud anons type-larda biz bilirik ki, söhbət satırlardan gedibsə, bu cədvəldə onu bir dəfə elə qeyd etməliyik ki, satılır sözü bura üçün unikal olsun. Yəni bir dəfə satılır sözü olsun. Amma biz desəydik ki, satılır, nə bilim, icarəyə verilir. Burada da satılır yazsaydılar. Burada sıxıntı olacaq idi. Yəni eyni məlumatı təkrarən yazıblar. Və biz burada əmin deyilik ki, növbəti adam satılır sözün S-i böyük yaza bilər. S hərfini səhvən Ş hərfi olaraq yaza bilər. Bəzən kiril əlifbası ilə qarışdırıb C hərfi deyə bir yaza bilər, bir şeylər yaza bilər. Yəni biz burada məlumatın tamlığına belə deyim, öz idarəmizi itiririk tamlığına olan cavabdehliyimiz üzərində idarəmizi itiririk. Və bu səbəbdən normalizasiyanı etdik. Amma normalizasiyanı edəndə də müştəriyə cavab verməliyik. Müştəri başa düşməlidir ki, bu iki nədir, bir nədir. Ona görə bizim sonradan bu ayırdığımız cədvəlləri bəzi hallarda sorğularımıza görə, proqramlarımıza görə, interfeyslərimizə görə birləşdirmək lazım gəlir. Və bu məlumatları, bu cədvəlləri birləşdirmək lazım gələndə artıq bizim ehtiyacımız var joins anlayışına. Yəni bağlayıcılar. Cədvəl bağlayıcıları.
Və cədvəlləri siz bir riyaziyyatdakı çoxluq kimi fikirləşsəz, belə bir şəkil ilə daha rahat aydın olmuş olacaq bizə. Təsəvvür edin, ümumiyyətlə joinlər hər bir join iki dataset üzərində, yəni result set üzərində, dataset üzərində əməliyyat icra edir. Və bu əməliyyatda sol cədvəli var, sağ cədvəli var. Bizim bu şəkildə sol cədvəlimiz A cədvəlidir, sağ cədvəlimiz B cədvəlidir. Və bunu da fikirləşsək ki, bir çoxluq kimi təsvir edirik. Onda çoxluqların kəsişməsinə görə biz joinləri yazacağıq. Tamam, fikir verin. Əsasən bizim 4 joinimiz var. Əsasən bunlar çox istifadə olunur. Əlbəttə ki, digərlərdə bir cross joinla da qarşılaşacaqsınız. Funksiyalarda cross apply joinla da qarşılaşabilirsiniz. Yəni belə hallar olacaq, amma əsasən standart olaraq 4 join mütləq sizə rast gələcək. Bu joinləri 4 join dediyimiz hər birini xırda-xırda hərəsinə aid öz dərsini hazırlayaraq izah edəcəyik. Baxsaq, bəzən bizə lazım olur ki, iki cədvəldən birinci cədvəl tam gəlsin, ikinci cədvəldə ona bağlı olanlar gəlsin, onunla bağlantılı olanlar gəlsin. Və yaxud bəzən lazım olur ki, ikinci cədvəl tam gəlsin, birinci cədvəldən, yəni birinci çoxluqdan ancaq B ilə kəsişmələr gəlsin. Tamam? B-nin özü və A-nın kəsişməsi, yəni B-nin tam olaraq gəlsin B bizə. Və yaxud ikisinin, yəni A-nın B çoxluğunda sadəcə ortaq olan məlumatlar gəlsin. Bəzən ehtiyacımız olur ki, bütün məlumatların hamısı gəlsin. Həm A-da olan, həm B-də olan. Bəzən lazım olur ki, ancaq A-da olan məlumatlar gəlsin. Yəni bu məlumatlar A-ya aid məlumatlar B-də də varsa, onda o məlumatları çıxdaş edək. Yəni sırf A çoxluğuna aid olan məlumatlar gəlsin. Sırf B çoxluğuna aid olan məlumatlar gəlsin. Çoxluqların bir-birindən çıxılması. Və yaxud da o məlumatlar gəlsin ki, iki çoxluğun heç birində o məlumatlar yoxdur. Yəni kəsişmədə iştirak etməyən elementlər gəlsin. Okey. Bunlardan istifadə edəcəyik. Ümumilikdə bizim adını çəkdiyimiz kimi 4 joinimiz, yəni inner join bəhs edəcəyimiz və yaxud da join deyirik. Left join, right bir də Flutter join. Tamam mı? Biz bu 4 join növündən bəhs edəcəyik. Gəlin videomuzu sonlandıraq və növbəti bölümdə artıq biz inner joinlərdən bəhs edək. Bu dərsimiz bu qədər. Növbəti dərsdə görüşənə dək. Hələlik.